Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Məşdağada, Məşdağanın qəşəng yerində, magistrala yaxın, əzizlərim, mənim həmişə alıcılarım deyir ki, bibi yola yaxın ev olsun. Yəni çox qəşəng yerdə əzizlərim. Ümumi 4 taxlı 2 sot yarım torpağın içində yerləşən bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, bu çəkdiyimiz yer düz 15 metr idi. Bura uşaq otağıdır. Bura qonaq otağıdır, üzürlü sayın. Bura uşaq otağıdır. Bura ailə yataq otağıdır. Sanuzellər də yola ayrı-ayrılıqdadır. İndi də gedəyin əzizlərim, evimizin çölü ilə tanış olağın.